Göyçayda ağır yol nəqliyyat hadisəsi baş verib. Göyçayda ağır yol nəqliyyat hadisəsi zamanı xəsarət alan şəxslərin adları bəlli olub. Axşam saatlarında Göyçayın Bığır kəndi ərazisində 2 VAZ-2107 markalı mini avtomobilinin toqquşması nəticəsində rayon sakinləri 64-cü il təvəllüdlü Abbasova Əmirşah Aslanoğlu, 64-cü il təvəllüdlü Abbasova Qənimət Xəlil qızı, 72-ci il təvəllüdlü Məmmədov Samir Sabiroğlu, 2007-ci il təvəllüdlü Seyidov Rövşən Əzizoğlu, 2004-cü il təvəllüdlü Məmməzadə Elmir Samiroğlu və 81-ci il təvəllüdlü Seyidov Əziz Vüsaloğlu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılıb. Yaralılardan ikisinin vəziyyətinin ağır olduğu üçün reanimasiya şöbəsinə yerləşdirilib.